Diyeyim bunu gözüm var. Olma da mümkün değil. Ben nazar alarak ki bu şeyler demeliydim. Dememek mümkün değil. Adam nüreye partlayır. Ama çok suallarım da var. Vaktimizin az 15 dakika zaman vaktimiz kalıp ben isterdim bilmem siz de sözü deyesin, mövkezi bildiresiniz. Başka konaklarınız var sözlerini desinler. Eğer hürmetli Yusuf Esedoğun, Elmar Bey'in de vakti olacaksa sabah biz bu sual cevap meselesini devam edemeliyiz. Çünkü aydınlaştırmalı çok meseleler var. Yusuf Esedoğun öz şahsiyetinin bağlı değil. Ama Yusuf Esedoğun olduğu her bir sitede baş veren birçok meyamalı meseleler var ki biz onlara mutlak aydınlığa getirmeliyiz. Teşekkürler. Size teşekkürler. Elmar Bey, nasıl demek istediniz? Buyurun. Değil ki çok sözler var İlhan Bey. İnanın Allah'a işlere insan kapılır. Ben Giyas Abbasov'a sen diyerek müraciət edirəm. Giyas Abbasov, Erməni başını görəndə yüzünü söndürüp kaçan sen oldun. Gecenin bir alemi düşman hücuma keçir deyəndə Yaşar Səfərovu ayaklayıp kaçan sen idin. Yaralı tabur komandirin daxil 15 yaralı əsgər balamızı orada koyup kaçan sen oldun. Baxın, dediklerim her şey gəlir üstüne çıxır Qurban Bey, İlhan Bey. Ruslan Ağasiyevin sırf hemen anda gəlib mənə arxa təminat verməsəydi, mənim iki kəşfiyyatçım daxil, tabor komandiri daxil 15 yaralı şəxsən Erməniyə hədiyyə olacaq. Ve Ruslan Ağasiyev de dərhal xidmətdən sıradan kənarlaşdırdılar. Bunların bir nömrə peşəsi hansı hansının yanında, hansı, bax belə cılızlıq, belə zəiflik, qorxaqlığını göstərib, kimlər ki onu görüb, bəli, düz ifadənizdə bildirdiniz ki, bizləri belə sıradan çıxardırdılar ki, bunlar ifşa olunmasın. Sırf Qiyas Abbasov, məni Ali Baş Komandanın, Hikmət Həsənovla əlbir olaraq, Nəcməddin Sadıqovla əlbir olaraq, Ali Baş Komandana yalan danışmanın məcburiyyəti elə bundan ibarət idi. Ki bunların bütün bu acizliyi, düşmənə o boyda itkilərim verib, bir qarış torpaq ala bilməməyini, bax bundan ört-basdır etmək istəyirdilər. Ama Qiyas Abbasov unutdu ki, əqidəmizi də tapdaladılar, mənəviyyatımıza da toxundular, nələr yaşatdılar. Onda anladı ki, Elmarın nə hər sözünə, nə də hansısa bir döyüşçü yoldaşın üzünə qoya bilməyəndə onlar anladı ki, onlar səhv adamı vurublar. Allah'a bugün ne çok şükürler. Hayattayım, ailemin evladımın yanındayım. Ve ben o formanı giymirəm demekte məqsədim bilirsiniz nədir? Niye de giymeyeyim? 17 yıl ben, yine deyirəm 14 yaşımdan orada büyümüşüm. Türklerin himayesinde yetişmişim. Bu demek değil ki, ben öz sənətimdən, necə deyim, bu sənət üçün büyümüşüm, boya başa çatmışam ve ben bundan bugün imtina edirəm. Xeyr. Sırf belə bir insanların ordu sıralarında olduğu üçün biz o formanı giymirik. Ama yine vətən mövzu olanda, müharibə olanda ne olur olsun bizim karşımıza heç nə kəsə bilməz. Könüllü de olsa, bıraksalar da, bırakmasaydılar da ben o döyüşdə olmalıydım. Ve oldum Eşk da. olsun komutan, Ve eşk 4 olsun. medalı da ona göre aldım ki ben yine de öz şücaətimi gösterdim. Yine deyirəm, sabah Qarabağ 3 olacak. Yine de orada olacağım. Biz oraya gelmemizde Qurban Bey, anamın bir ifadəsi oldu size dedi sanki o halallaşıb gelmişti. Elbette bir döyüşdürsə heç kim deyə bilməz mən salamat qayıdacağım ya qayıtmayacağım. Bəli, mən evimden, ailemden, evladımdan sağollaşıb gelmiştim. Düz deyir. Yani hayat budur. Biz hayatı bu istiqamette seçmişik. Yine deyirəm biz artık mən 3 ilə yaxındır çöl hayatındayım. Yani mülki hayatdayım belə deyək. Mən hələ də bugünə kimsə bir iş tapıb inanın Allah'a işləyə bilmirəm. Çünki biz bir şey için yaranmışız da yine de deyirəm, bu hərbi bizim qanımızdadır. Biz onun için yaranmışdıq, onun için yetişmişdik. Ama taleyimizi, kismətimizi gətirbansa bir kimlərinsə bunlar əməllərini ört basdır etmək için bizleri qurban vermələri. Ve bugün Hikmət Həsənov, elə sən de eşit. Necə ki mənim üzümə and içirdin ki, sənin əlin yoxdur. Buyur, bax bu da sübut sənə. Demek ki, Qiyas sənə yol göstərir, sən de bir general kimi onu qəbul edirsən. Dağ kimi sən bir zabiti bir qırırsan işlemi. Bak siz bunların hamısının karşısında bu dünyada da olmazsanız o dünyada Allah'a cevap verirsiniz. Yok, bu dünyada Her cevap birinizi verecekler de mutlaka, darıtmayın. o sualı da ikinci dəfə elə belə vermədim ki, Qurban Bey, sırf o ikinci Əsədovun danışıqlarını kim hazırlamışdı? Demek ki, burada elə prokurorluğun da işçilərindən əməli olub, əli var. Her Hamısını birisini Allah'a yazmışım. tapşırmışam.
Hamısını Allah'a tapşırmışam. Bugün Əsədov Yusifə verdiyim suallar, yəni ki, sırf özümlə bağlı oldu. Əlbəttə mən də istəyərəm. Necə ki, bax, bugün buna mən inanın Allah'a deyirəm, tam səmimi deyirəm. Çünki mənə olunan zəhlər, mənə yazılan mesajlardan bilirəm ki, bugün o da zərər çəkən hər bir oğul buna oturup bugün baxır. Necə ki, sizin gözünüz görə-görə bizi kimi oğulları, o cümlədən sizin özünüzü məhv eləyib, ailənizin, nəslinizin, xalqınızın gözündə belə bir qiymətə gətirib çıxardırlarsa, haqqın yoluna çıxmaq lazımdır. Çıxıb hər şeyi tələb etmək lazımdır. Mən bugün də yolda maşına sürəndə, formada adam görəndə özüm nasıl olmur. Saxlayıram ki, o yolda qalmasın. Yəni, Azərbaycan hərbisi yolda gözləyə bilməz. Başa düşürsünüz, baxmayaraq ki, içimdə bu qədər nifrət oyadıblar onlar. Amma fərqi nədir ki, qoy onlar salamat olsun. Sabah qoy gələcək balalarımı salamat geçsin, xidmət eləsin, gəlsin. Yenə də deyirəm, dünən də dedim, bugün Azərbaycan heç bir ailəsi övladını xidmətə yola salır deyə narahat qala bilməz. Onlar rahat olmalıdır, onlar tam əmin olmalıdır ki, övladları kişilik məktəbini keçəcək, övladları vətən sevgisi qazanıb gələcək. Amma daha yox, malını, heyvanını satsın, geçsin, onu ora qoysun, bunu bura yerləşdirsin ki, bircə balamın başında tükəyisi olmasın. Necə ki, belə davam eləcək, siz demiş, vuran yumruğumuz, döyünən ürəyimiz bizim həmişə zəif olacaq. O da ki, düşmənlərimizin gözündə həmişə bizi aşağıda görəcəklər, zəif kimi görəcəklər. Həmin, xalqın bilsin. Sizə də can sağlığı arz edirəm, Qurban bəy. Bu yaşınızda, başınızda çəkdiyiniz əziyyətə görə. İlham bəy, o cümlədən sizə və digər iştirakçılarımıza, zərər çəkənlər, zərər görənlər, üzə durdurulanlar, biz bugün Əsədovun şəxsən bu fikirləri olmasaydı, çıxıb danışmasaydı, həqiqəti deyirəm. Çünki mənə o çox sual olmuşdu ki, komandir, qarşınıza çıxsa nə edərsən? Mən hamısına demişdim ki, onu mən yaşamışam, mən onu qınamıram. Bu mənim sözüm olub. Çünki mən savadlı adamam, dünya görüşlü insanam, mən bilirəm nə danışıram. Harada necə olub? Əgər bunun mən bir zülümlə dözüb oranı təmiz çıxmışamsa, indi hamı düz deyir. Nə iradəcə, nə bilim, canca, nə fiziki cəhətdən hamı eyni ola bilməz. Onun üçün mən Əsədovu bağışlamışdım. Amma əsl həqiqəti Əsədovun dilindən eşitmək istəyirdim. Yenə də sağ ol Əsədov sizə. Azərbaycan zabitisiz. Yenə də bizlərin bugün bir yerdə olub. Yumruğu bir yerə vursaq, vətən də, torpaq da, xalq da həmişə qalib olacaq. Sağ ol. Eşk olsun, eşk olsun. Super. Sabah vaxtınız olar mı? Sabah davam edək. Bu sualları biz sabah aydınlaşdıraq. Çünki çox sayı sual. Olar, Qurban bəy. Olar. Mən gələrəm.